Ölkəmizdə fəaliyyət göstərən sənaye məhəllələrində rəqabət qabiliyyətli və ixrac yönümlü məhsulların istehsalı ilbeyl artır. Bu özünü qoyulan investisiyaların artımında da göstərir. Artıq sənaye müəssisələri arasında məhsullarını xarici bazarlara çıxaran müəssisələr də var. Bu barədə daha ətraflı əməkdaşımız Rəhman Məlikov danışacaq. Yaxın gələcəkdə sahibkarlar tərəfindən sənaye məhəllələrinə yatırılan investisiyaların həcminin 34 milyondan 77 milyona çatdırılması hədəflənib. 3 ildiki fəaliyyət göstərən Masallı sənaye məhəlləsində istehsal olunan məhsulların artıq xarici bazarlara da ixracına başlanıb. Bundan əlavə bir sıra ölkələrlə də ixrac üçün danışıqlar aparılır. Müəssisədə istehsal olunmaq üçün bütün avadanlıqlar müasir avadanlıqlardır ki, burada yaylı yataq və metal istehsalı olur ki, bunlar da istehsal olunan məhsullarımız həm daxili bazarda, həm də xarici bazara ixraz olunur. Amerika Birləşmiş Ştatlarına qədər bizim ixrazımız var. Azərbaycanda demək olar ki, yeganə şirkətdir ki, Amerika Birləşmiş Ştatlarına istehsal ixraz olunur. Bizim işin fəaliyyətimiz dam örtüklərdir. Dam örtüklərdəki hər bir növdə hazırlanır, hər ölçüdə də kəsilir. Ən çox Azərbaycan burada bizim öz rayonlarımızdadır. Bütün bölgələrə var çıxışımız, bütün bölgələr bizdən mal material aparır. Lazım uyğun ölçülərdə kəsibi verilir. Hazırda sənaye məhəlləsində qeydiyyatdan keçən 9 rezidentdən 7-si fəaliyyətdədir. Burada müxtəlif növ tikinti materiallarından tutmuş mebel aksesuarlarına qədər məhsullar istehsal olunur. Sahibkarlar tərəfindən sənaye məhəlləsinə 2.4 milyon manat vəsait yatırılıbdır. Növbəti mərhələdə 11.4 milyon manat vəsaitin yatırılması nəzərdə tutulur. Rezidentlər tərəfindən indiyənə qədər Masallı sənaye məhəlləsində 4.4 milyon manatlıq məhsul istehsal olunaraq daxili bazara satışa çıxarılmışdır. Qeyd edək ki, 2018-ci ildən fəaliyyət göstərən istehsal müəssisəsi hələ ki Cənub bölgəsinin ilk və yeganə sənaye məhəlləsidir. Rəhman Məlikov, ITV Xəbər, Masallı.